Həyatda saysız sayda mənəvi borclarımız var. Ancaq onlardan elələri də var ki, bütün ömrümüz boyu ödəyə bilməyimiz mümkün deyil. Bizə bütün vətənimizi, qalibiyyətimizi bəxş etmiş şəhidlərimizin ruhuna, onların doğmalarına olan borclarımız kimi. İllərlə balasını min bir əziyyətlə böyüdüb, vətən uğrunda qurban verən bir ananın gözündən axan yaşın bir damlasının, atanın bükülmüş qəddinin, heç vaxt atasını görə bilməyəcək bir övladın atasızlıq həsrətinin borcunu necə ödəmək olar axı? Amma bəlkə də bu kövrək insanlara ürəkdən minnətdar olduğumuzu bildirməklə o yaralı ürəklərə bir qətrə su ola bilərik. Ləki qəsəbə 6 saylı məktəbin 6-cı C sinifi olaraq müəllimlərimizlə birlikdə Ağdaş rayonunun Orta Ləki kəndindən olan 2-ci Qarabağ müharibəsi şəhidləri İsrafilov Anar və Vəliyev Azərin ailələrini ziyarətə getdik. Borcumuzu ödəyib bitirə bilməyəcəyimizi bilsək də. Mən də sənin bir balan, olmasam da qəhrəman, Şuşa Kəlbəcər alan. Sənin oğlun tapşırıb, səni mənə yol aldı. Məhzumun sayəsində ordumuz zəfər çaldı. Salam şəhid atası, sən necə qürurlusan, dağ boyda oğlun gedir, hələ də diç durmusan. Salam şəhid bacısı, dağ gördüm, dağ itirdi. Bütün oğlu bir iki arxa dayaq itirdi. Bu gün şəhadətə yüksəlmişəm mən. Təki bölünməsin, qoy ana vətən. Ruhum sizinlədir, köçübdür bədən. Qoymadım düşməni, girsin yurduma. Fəxrələ oğlunla, ağlama ana. Sizə borcumuzu necə qaytaraq? Ağlayaq mı yoxsa istirəq? Necə istəyirsiniz, görəsiniz bizi? Oradan necə görünürük, izlərkən bizi? Şəhidim, yol göstər, sevilə bilək. Sənin yoxluğunu necə həzm edək? İzin ver gözünün yaşımı silim. Bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını. Qəlbimi dağlama, qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, ziynətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı, axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama. Ana yas saxlama, şəhid anası. Anaya bax, qəzəbi talan. Bacıya bax, saçını talan. El yolunda qaltan olan, qanımıza qurban olur. Şəhidlər candan artıq sevdilər ana yurdu. Şəhidlər bu torpağın, bu xalqın qan yandaşı. Şəhidlər igidliyin, hünərin yol yoldaşı. Şəhidlər məmləkətimin, xalqımın qan yandaşı. Şəhidlər unutulmaz, ölməz can damlamaq. Şəhidlər ölməzsinlər, ölməzi ağlamaqla. Vətənim, vətənim, mənim sirdaşım. Sirdar
ləpər kimi, sənin ləpər edir, hamı bir ləpər kimi. Yolum sizinlədir, çatır zürbədə, qoymadım düşməni, girsin qoruma, saxlələ oğlum var, ağlama ana. Bir daha ağlama, şəhid anası, tökmə yanağına göz yaşlarına, qəlbimi dağlama, qəlbimi dağlama, şəhid anası. Dillələri mümeyləyən, canımıza qurban olun, yeri göyü silkələyən, canımıza qurban olun. Harada belə qan içilmiş? Qarşınızda dağ çitilmiş, güldən çiçəkdən biçilmiş, donunuza qurban olun. Şəhidlər siz qıydınız, kim qıyardı canına? Şəhidlər siz döndünüz xalqın qəhrəmanına. Şəhidlər çevrildiniz bir hünər dastanına. Şəhidlər vətən sizə hər gün alqış söyləyir. Şəhidlər Azərbaycan qarşınızda baş əyir. Sənin vətənin mənim sirdaşım. İçirəm